İnternetdə qarşılaşdığım bir sözü sizlə də paylaşmaq istəyirəm. Orada yazılmışdı ki, bir gün gerçəkləşdirəcəyin xəyallar qurduğun xəyallardan daha yaxşı olacaq. Bu çox gözəl bir sözdür, çox mənalı bir sözdür, həqiqət payı olan bir sözdür və bizzat da mən tərəfimdən yaşanılıb. Sadəcə həyat roller coaster kimidir. Bir gün aşağıya doğru gedirsən, bir gün yuxarıya doğru qalxırsan. Bu həyatda da gərək çalışmaq lazımdır. Bir qədər səbirli olasan, dözümlü olasan, inamlı olasan və həyatın nə qədər çətinliklərindən də qarşılaşsan, yenə də yıxılmayasan, əzmlə yoluna davam eləyəsən ki, bu hədəfləri də gerçəkləşdirəsən. Bəzən düzdür, bir qədər gücümüz olmur, bir qədər həvəsdən düşürük, amma yenə də başımıza nə iş gəlirsə gəlsin, tutduğumuz yoldan dönməmək lazımdır ki, qurduğumuz hədəflərə